Salam hər kəsə. Ümid edirəm ki, hər zaman kimi yaxşısınız. Mənə görə təhsilsiz cəmiyyət süquta uğraya biləcək cəmiyyətlərdəndir. Təhsil insanlar üçün ən vacib meyarlardan biridir deyə düşünürəm. Təbii ki, insanlıq meyarları ən birincidir. Daha sonra isə təhsildir. Təhsili güclü olan cəmiyyətlər təbii ki də güclü cəmiyyətlərdir. Nəyə görə? Çünki bu cəmiyyətlərdə siz onları yalan məlumatlarla aldada bilməzsiniz. Onları manipülasiya edə bilməzsiniz. Onları qul təfəkkürü ilə idarə edə bilməzsiniz. Hansı səbəbdən? Çünki bu insanlar özləri araşdırır. Onlara məntiqli gələn şeyləri qəbul edirlər. Doğru və ya yanlış bu onların şəxsi seçimləridir. Lakin onlar başqaları tərəfindən idarə olunmur. İlk öncə bizim məktəbdə olan təhsil sisteminin əksikliklərindən, daha sonra isə universitetdə olan təhsilin əksikliklərindən danışmaq istəyirəm. Kurikulum dövrü gəlməmişdən əvvəl ən azından təhsildə müəyyən qədər ümidlər var idi. Kurikulum dövrü gəldikdən sonra isə uşaqlar heç bir şəkildə dərsə hazırlaşmır, sadəcə məktəbdə dərslərini edirlər və bəzi müəllimləri keflərinə görə test və s. verə bilər ki, onu da yoxlamır və nəsə tələb olunmur. Bu səbəbdən də uşaqlar heç bir şəkildə özündə məsuliyyətsiz hiss eləmir və dərsə qarşı çox laqeyd yanaşırlar. Bəli, mən məktəb vaxtı düşünürdüm ki, məsələn, mən tibbə hazırlaşıram, digər dərslər mənim neyimə lazımdır. Yəni, 4-cü qrupda hazırlaşdığım dərslərdən başqa digər dərslər mənim nəyimə lazımdır. Çünki bizə elə öyrədilirdi. Universitet hazırlaş, yaxşı balı topla gələn. Amma bizə öyrədilmirdi ki, bu dərslər nəyə görə vacibdir, bu dərslər nəyə görə keçirilir. Və çox təəssüf edirəm ki, müəllimlər də dərslərinə qarşı laqeydlər. Bunun səbəbi bəlkə də verilən maaşlardır. Az maaşlar ola bilər və ya başqa səbəblər, bilmirəm. Amma təhsili müəllimlər çox zəif uşaqları ötürürlər. Yəni, çox dəhşət dərəcədə zəif aşılayırlar. Və uşaqlarda hər hansı bir dərsə qarşı sevgi yaratmırlar. Və eyni zamanda da bəzən heç riyaziyyətlə əlaqəsi olmayan müəllim gəlib riyaziyyat dərsi deyə bilir. Və ya coğrafiyanın əlaqəsi olmayan müəllim gəlib sənə coğrafiya dərsi. Hətta həyat bilgisi belə müəyyən qədər müəllimin məlumatı olacaq bir dərs olduğu halda, olması gərəkən halda, orada sıradan bir müəllim verirlər ki, o dərsi keçirilmiş kimi göstərsin. Uşaqlarda hər hansı bir dərsi qiymətə görə oxumaq deyil, həqiqətən qavrayıb, onu beynində analiz etmək qabiliyyətini yaratmırlar uşaqlarda. Və bu da uşaqların düşünməməyə, sadəcə qiymət alıb, sinifi bitirmələrinə səbəb olur. Və eyni zamanda da robotlaşdırılmış şəkildə 9-cu sinif imtihanı verilir, sonrası 11-ci sinif imtihanı verilir. Ondan sonra isə universitet və ya texnikumlara gedilir. Bu prosesi bitirdikdən sonra gəlirik universitet həyatına. Bəli, biz çox tənbəl öyrəşdirmişik, çox tənbəl öyrəşdirmişik. Araşdırma qabiliyyətimiz yoxdur. Ondan sonra hazıra nazir mühazirələr və s. Əvvələ fərdi işlər verilirdi. Eşitdiyimə görə hal-hazırda fərdi işlər də qaldırılıbdır. Biz tələbələr olaraq düşünmürdük. Əslində, biz necə, bizə düzgün aşılanmır. Müəllimlər də fərdi işləri sadəcə bal yazmaq üçün bizə verirdilər. Düzgün araşdırmaq üçün və s. vermirlər. 10 dənə fərdi iş verib, 10 bal yazacaqları yerinə bir dənə mövzu verib, gözəl araşdırma eləməyi tələb edə bilərdilər bizdən. Lakin bu belə olmurdu. Sadəcə müəllimlər gözdən pərdə asmaq üçün fərdi işləri verirdik və sonra da yalan 3-5 sual verib, öz keyfinə görə uşaqları qiymətləndirirdi. Halbuki bizə araşdırma mövzuları versələr, ondan sonra bizə icazə versələr ki, davamlı şəkildə projelərdə işləyək, yəni proje dediyim hər hansı bir layihələrdə işləməyə və ya hər hansı bir neçə tələbənin birləşib layihələr etməsinə. Təbii ki, bəzi çox az universitetlərdə bu icazə verilir ki, onların da nə qədər yüksək səviyyə olduğu müəmmalıdır. Yəni, çox təəssüf edirəm ki, təhsilimizi biz düşünmürük, biz araşdırmırıq. Müəllimlər gəlir bizə mühazirələr deyir, biz dinləyirik, sonra o mühazirələr əzbəlli təzə müəllimlərə qaytarırıq və eyni şəkildə imtahanlar da veririk. Amma bu mühazirələrin bizim həyatımızda nə kimi əhəmiyyət olacaq? Ümumiyyətlə, bu mühazirələrdən biz nə çıxartdıq, baxmırıq. Və bu da bizim artıq manqurtlaşmağın zirvəsinə çatmağımıza səbəb olur.
Yəni diplom almaq bu o demək deyil ki, biz təhsilliyik, biz savadlıyıq, biz hər dünyaya 100 dənə bucaqdan baxırıq. Cəmiyyətimizin deyimi ilə desək, elə təhsilsiz insanlar var ki, təhsilli insanlardan qat-qat düşüncəli və 100 bucaqdan dünyaya baxmağa bacarırlar və düşüncələrini, fikirlərini bildirməyi bacarırlar. Nə üçün? Çünki bu insanlar araşdırmağı bacarırlar. Biz özümüzdə araşdırma qabiliyyəti yaratmalıyıq ki, hər qabağımıza gələn məlumatları mənimsəməyək. Bizim ideologiyamıza, bizim düşüncə tərzimizə uyğun məlumatlarla irəliləyək həyatımızı. Yəni, bugün buna inanıb, sabah ona inanıb addımlamayaq. Düz bir ideologiyamız olsun və dünyaya neçə bucaq altından baxmağa bacaraq. Hal-hazırda biz elə bir dövrdə yaşayırıq ki, artıq silah dövrü deyil, beyin dövrü. İnsanlar artıq silahlarla savaşmağı bıraxırlar. Çünki artıq biz azlıq dövründə və ya orta çağda yaşamırıq. Biz artıq yeni dövrdə yaşayırıq və insanın beyinlərini istifadə edərək bioloji silahlar düzəldirlər. Müharibələr deyil, bioloji silahlarının istədikləri ölkələri və istədikləri hər şey əldə edirlər. Və koronavirus da hal-hazırki dövrümüzün bioloji silahlarından biridir deyə düşünürəm. Bu səbəbdən də biz təhsilimizə önəm verməliyik. Təhsilimizdəki əksikləri özümüz görərək, özümüzü inkişaf elətdirərək, eyni zamanda təhsilimizdəki yanlışları görərək onu düzəltməyə çalışmalıyıq, tənqid etməliyik və səhvlərin üzərindən keçməməliyik. Əgər bizi qane etmirsə belə, özümüzü əlimizdə olan resurslarla inkişaf etdirməyə çalışmalıyıq. Bizim universitetdə bəzi müəllimlər vardı, ingilis dilini öyrənin, öyrənin, öyrənin deyirdi və biz bəhanələr müəllim yağdırırdı. 2 ildə universiteti bitirmişəm və mən çox peşmanım o müəllimin o zamanda o sözlərini dinləmədiyim üçün. Bəli, yaxşı savadlı, çox savadlı müəllimlərimiz var. Onların biliklərinə maksimum şəkildə yararlanmaq lazımdır. Eyni zamanda da davamlı şəkildə araşdırma eləmək lazımdır. Heç nə yox, başqa sahələrdə ehtiyac yoxdur inkişaf eləməyinizə. Öz sahənizdə, əlinizdən gəldiyi qədər özünüzü inkişaf elətdirməyiniz yetərlidir. Hər kəs öz ixtisasında yetərli kadr olsa və düzgün savad almış olsa və eyni zamanda araşdırmaq qabiliyyəti inkişaf elədilmiş bir olsa, əlbəttə ki, bizim də təhsilimiz inkişaf edəcək. Analitik kimya müəllimi gəlib ekoloji dərsi keçməyəcək və ya hansısa müəllim gəlib nə dərsi keçməyəcək. Övladlarımıza, uşaqlara biz aşılamalıyıq ki, onlar bal üçün məktəbi oxumasınlar. Onlar oxusunlar bilik almaq üçün. Biz insanlarda da günah. Biz uşaqları düzgün yönləndirmirik. Onları oyun kimi düşünüb, başqa uşaqlarla müqayisə etdirməyə çalışırıq. Qiymət davası edirik, qiymət mübahisəsi edirik, qiymət yarışına uşaqları soxuruq. Məktəb qiymət yarışı yeri deyil. Məktəb uşaqlarının savad alması üçün olan bir yerdir. Niyə uşaqlarımızı biz at oyunlarında kimi oyuna soxuruq? Niyə? Niyə təhsil almaqları üçün çabalamırıq? Niyə onları təhsil almaqları üçün üzərinə düşmürük? Onlarda məsuliyyət yaratmırıq? Telefonu verdiyi əllərinə, uşaqlar daima manqutlaşmağa daha çox gedirlər. Araşdırmırlar, sadəcə həyatları oyundan ibarət olur. Və məktəbdə gedib real oyunu oynayırlar, evə gəlirlər telefon oyunları ilə. Beyinləri alt-üst olur, beyinləri düşünmür, beyin yatır. Niyə bunu valideynlər düşünmürsünüz? Bizim özümüzə də günah var. Biz niyə tələb eləmirik? Biz niyə əksiklərin üzərinə düşmürük? Məsələn, adi, mənim qardaşım 9-cu sinif imtihanı verdi və din imtihanı ilə məktəbin keçdiyi dərsil arasında yenilə göy qədər fərq var. Və mən bunu sual verdiyimdə din işçilərinə, onlar deyir ki, bu bizim günahımız deyil, proqramda var. Proqramın olmağı hər hansı bir əhəmiyyət kəsb etmir. Bu proqramın necə şagirdlərə düzgün tətbiq olunmasıdır. Bir 45 dəqiqəlik dərsə həm elmi dərsi izahına, həm uşaqlardan tələb eləməsi, həm çalışma və eyni zamanda da ingilis dilindən və s. güya ki, dinləmə
salırlar. Amma halbuki bu 45 məntiqi düşündüyümüz zaman bir müəllim azı dərsi 20-25 dəqiqə ən az başa salır, ən az. Bu müəllim uşaqları necə tələb eləsin, necə onlara başqa əlavə vəsaitlər versin? Biz müəllimlərə yükləyik, amma müəllimlərdə də günah yoxdur. Çünki dərs saatları düzgün deyil, proqramlar düzgün qurulmuyor və heç bir valideyn də bunun üzərinə şikayət eləmir. Valideynlər ancaq bal qiymət üzərindən davalar edirlər. Hansı bir valideyn demir ki, sən mənim imtihanımda uşağıma verirsən dinləmə, amma sən tədrisində bu dinləməyə aid heç bir sistemin yoxdur. Siniflərində hər hansı bir təchizatın yoxdur. Sən bunu necə salırsan? Çünki biz insanlar sorğulamırıq. Sorğulamadığımız üçün də hər şey kiməsə gözləyirik. Heç kim bizim üçün heç nəyi düzəldən deyil. Biz özümüz hər şeyi düzəltməliyik. Yanlışlara görə-görə, tənqid edə-də, üzərinə düşə-düşə biz bu işləri düzəltməliyik. Heç kim bizim üçün düzəldən deyil. Heç kim. Və bu səbəbdən də hamımız araşdırmalı və eyni zamanda tənqid etməkdən çəkinməməliyik. Tənqid inkişafı yol açır. Bu səbəbdən də biz tənqid eləməyi özümüzə fəaliyyət olaraq görməliyik. Yerli-yersiz tənqidlərdən də söhbət getmir. Yəni, lazımı tənqidlərdən söhbət gedir ki, bu bizim təhsilimizin inkişafı üçün lazımdır. Çünki bizim təhsilimiz həqiqətən də çox aşağılardadır. Və əgər biz nələrsə dövbət olaraq, ölkə olaraq, xalq olaraq nail olmaq istəyiriksə, birinci təhsilimizi düzəltməliyik. Rayonlarda şəraiti olmayan məktəbləri düzəltməliyik. Nə qədər rayonlar var ki, onlarda heç məktəblər belə yoxdur. Eyni zamanda o məktəblərə gedən müəllimlər də yoxdur. Təhsil önəmlidir. Düzgün təhsil, yalancı diplom alınmış təhsillərə ehtiyacımız yoxdur. Zaten yetəri qədər elə insanlarımız var. Bizim artıq araşdıran, daima özünü inkişaf elətdirən insanlara ehtiyacımız var. O qədər şeyə ehtiyacımız var ki, və biz hamısını özümüz eləməliyik. Hamısını biz tələb eləməliyik. Tələb etdikcə bir dəfə eləcək, 5 dəfə eləcək, 100 dəfə eləcək, 1000 dəfə eləcək. Axır o 5000-cidə də ya da 10000-cidə o tələbə baxılacaq və o nəsə addımlar atılacaq. Bu hamısı yenə deyirəm, bu bizim özümüzdən asılıdır. Xahiş edirəm, təhsilimizi üzərinə düşək. Universitet tələbələri demək istəyirəm ki, müəllimlər sizə verməsə belə, o mövzuları özünüz araşdırın. Bəzi müəllimlər var ki, onlarla heç bir halda hər hansı bir mövzu üzərində müzakirələr apara bilmirsən. Mən bunu başa düşürəm. Amma müzakirə apara biləcəyiniz müəllimlərlə müzakirələr aparın ki, həm sinif inkişaf eləmiş olsun. Düzdür, bütün ya da patok sizə baxıb dinləmiş olmayacaq. Amma ən azından 3-5 nəfər də dinləmiş olsa, bu da bir qənimətdir. Və bir-birimizi belə inkişaf elətdirə bilərik və bir-birimizə belə araşdırma, rəqabəti öyrədə bilərik və bu şəkildə də inkişaf edə bilərik. Sevgi ilə qalın, dünyanı sevgi xilas edəcək.